Yaşad Fondunun şəhid ailələri və qazilər üçün gördüyü işlər açıqlanıb. Ötən il hərbi xəsarətlərin müalicə edilməsi üzrə ixtisaslaşmış İsraildən gələn 8 mütəxəssis qeydiyyata aparılan ağır göz problemləri olan 148 nəfəri müayinə edib. 30 nəfər əməliyyat edilib, əməliyyat nəticəsində 2 nəfərin görmə qabiliyyəti bərpa olunub. 55 nəfərə protez göz qoyulub, 82 nəfər isə sadəcə müayinə edilib. Yaşad fonduna yığılan vəsaitin 61 milyon manatdan çoxu şəhid ailələri və qazilərə xərclənib. Xərclənən vəsaitdən savayı 12 milyon manat fondun balansında qalıb. Bu barədə Yaşad fondunun rəhbəri Qarabağ qazisi Elvin Hüseynov fondun fəaliyyətinə dair keçirilən mətbuat konfransında məlumat verdi. Bugünə qədər Yaşad fondunun bütün valyuta hesablarından daxil olan məbləğ 73 milyon 781 min 435 manat 79 qəpik. Təşkil edir. Bu vəsaitin 61 milyon 114 min 757 manat 86 qəpiyi Yaşad fondunun 4 fəaliyyəti istiqamətinə uyğun olaraq xərclənib. Məişət şəraitinin yaxşılaşdırılması, istehlak kreditlərinin ödənilməsi, təhsil və tibb istiqamətində olan dəstəklərdir. Məişət şəraitinin yaxşılaşdırılması istiqaməti üzrə şəhid ailə üzvlərinin 4417, itkin ailə üzvlərinin 7 və yaralıların 5791 müraciəti təmin edilib. Ümumilikdə 10215 müraciətə ayrılan vəsait 36 milyon 892 min 200 manat. Artıq 37 milyon manata yaxınlaşan bir rəqəmi biz burada görürük. Müalicə və psixoloji dəstək xərcləri ilə bağlı ayrılan vəsait 17 milyon manatdan artıq vəsait ayrılıb. Bu vəsait 768 min 675 manat 64 qəpik dərman təminatı ilə bağlıdır. Bizə həm yaralılarımız, həm şəhid ailə üzvlərimiz möhürlü resepti və həkim müayinə kağızını təqdim edərlərsə, yaxın öz yaşadığı yerə ən yaxın aptek hansıdırsa, həmin aptekə yönləndirilir və pulsuz dərman təminatı həyata keçirilir. Bugünə qədər Yaşad Fondu 176 şəxsi Türkiyəyə müalicəyə göndərib. Onlardan 171-i ağır yaralı, 5-i isə şəhid ailəsi üzvüdür. Müalicə alanlardan 148-i ölkəyə qayıdıb. Hazırda isə 25 yaralının və 2 şəhid ailəsi üzvünün müalicəsi Türkiyədə davam edir. Bütün bunlarla yanaşı, gələcək hədəflər də açıqlanıb. Məktəbli ləvazimatları ilə bağlı layihə, bu ildə nəzərdə tutulub, yenə də 1-ci sinifdən 11-ci sinifə qədər nə qədər şəhid övladlarımız var, hər birinin bir illik dərs ləvazimatı onların ünvanlarında bizim şəhidlərimizin övladlarına çatdırılacaq. Və digər layihələri siz burada görürsünüz, Yaşad Marafonu, yenə də Türkiyə Uşaq Oyunlarından bərabər bir layihəni həyata keçirməyi düşünürük şəhid övladlarının Türkiyənin Ankara şəhərinə səfəri nəzərdə tutulub. Yaşad fondu şəhid ailələri və qazilərin 125 min manat borcunu ödəyib. Şəhid əmanətləri üçün nə edə bilərik? Biz bu körpələrin ilkin təminat xərclərinin qarşılanması üçün analarının bank hesablarına 1000 manat vəsait köçürüldü. Hər bir körpənin də hesabına əmanət hesabı açılaraq banklarda depozit hesablar yerləşdirildi. 5000 manat məbləğ o hesablara qoyulub. Şəxs müstəqil həyata qədəm qoyana qədər o vəsait artan faizlə artacaq. 102 şəhid övladından başqa mülki infrastruktur obyektlərinə də raket zərbələri indirirdi. Məhz həmin zərbələr nəticəsində Gəncədə hər iki valideynini itirən şəhid övladlarının da adına 5000 manat depozit yerləşdirdik. Yeri gəlmişkən, bugünə qədər Yaşad Fondu təhsil, peşə hazırlığı və yaradıcı potensialın inkişafı xərcləri istiqaməti üzrə şəhid ailə üzvlərinin 176, yaralıların 39 müraciəti olmaqla ümumilikdə 215 müraciəti təmin edib. Zümrüd Tahir qızı Yunis Əhmədli, ATV Xəbər.